Azərbaycan elə bir ərazidə yerləşir ki, elə bir coğrafi mühitdədir ki, burada çox böyük maraqların toqquşması var, kəsişməsi var və buna görə bu regionda tartışmalar, oturuşmalar uzun müddət sürəcəkdir. Hələlik Azərbaycanda o bir mənalı şəkildə bütün silahların susacağı, Azərbaycanın bütün qonşularının indiki status quo ilə razılaşacağı görsənilmir. Bilirsiniz ki, burada İranın da razılaşmadığı məqamlar var, Rusiyanın razılaşmadığı məqamlar var, Ermənilərin razılaşmadığı məqamlar var. Və dünya birliyində bu regionda tutaq ki, Fransa və Amerika kimi ölkənin Minsk qrupunda həmsədriyinə xitam verilməsindən bağlı böyük narahatlıqları var. Yəni bu qüvvələrin hər biri çalışır ki, hansı şəkildəsə problemin həll olunmadığı görsənişini ortaya qoysun. Ancaq biz 2019-cu il sentyabrın 26-sından bu günümüzü müqayisə eləsək, görər ki, Dağlıq Qarabağ probleminin həlli istiqamətində çox böyük irəliləyişlər əldə eləmişik. Həm status məsələsinin gündəmdən çıxarılması, həm ərazilərin böyük bir qismi Azərbaycan ordunun nəzarət eləməsi, həm regionda Türkiyənin yerləşməsi, həm Azərbaycanın haqlarının böyük dövlətlər və dünya tərəfindən tanınması, baxmayaraq ki, Fransa və digərləri açıq şəkildə etiraz edildi, müharibə gedən müddətdə bəyanatlar verildi, Niderlandda, nə bilim, Brüsseldə və digər parlamentlərdə. Bütün bunlara baxmayaraq Azərbaycan tərəfi bu problemin həlli istiqamətində çox böyük. Bir daha deyirəm, 2019-cu ilin sentyabrın 26-sından müqayisə eləsək, çox böyük addımlar irəli atıldı. Ancaq bir mənalı şəkildə hələlik biz Qarabağ üzərində nəzarətimizi bərpa eləyə bilməmişik. Rusiya son anda bizim qələbəmizi uğurladı. Yenə Xankəndindən Azərbaycan əsgərlərini geri çıxartdı. Azərbaycan əsgərlərinin nə qədər rəşadətlə, qəhrəmanlıqla döyüşməyinə baxmayaraq problem həll olunmadı. Və xüsusi bir şey də qeyd eləmək istəyirəm ki, ondan sonra keçən dövr ərzində Azərbaycan diplomatiyası Azərbaycan əsgərinin qələbələrini reallaşdıra bilmədi. Əksinə, müəyyən mövqelərdə geriləmə baş verdi. Nədir bunun birini deyim? Həmin bəyannamədə bir mənalı şəkildə Naxçıvana koridor açılması ilə bağlı bənd var idi. Artıq bilirsiniz ki, bu Avropada Paşinyanla İlham Əliyev görüşündən sonra həmin bu yerin nə şəkildə adlanacağı ilə bağlı hələlik dəqiq bir məlumat yoxdur. Yəni o koridor mu olacaqdır, yoxsa Azərbaycanla Naxçıvan arasındakı keçid mi olacaq, orada gömrük rüsum idarələri olacaq, olmayacaq məsələlərlə bağlı. Fakt ki, birincisində heç bir nəzarət durmurdu. Həmin əraziyə Rusiya federal qüvvələri nəzarət eləcəkdi və Azərbaycanla Naxçıvan arasında birbaşa koridor əldə olunacaqdı. Ancaq ondan sonraki dövrdə həmin Avropadakı danışıqların nəticəsində Azərbaycan artıq o məsələdən bir qədər gerilibdir və faktiki olaraq məsələdə təminatçı rolunda Rusiyanın yox, artıq Avropa İttifaqında getdiyinə görə danışıqlar onun rolundan söhbət. Yəni Azərbaycan diplomatiyası faktiki olaraq bu məsələlərdə uduzur. Qısa bunu deyirəm. Təşəkkürlər Əhməd bəy. Təşəkkürlər. Növbəti mövzuya keçirik. Əslində bugünkü verilişimizin əsas mövzusu hələ ölkədəki ictimai, siyasi və sosial durumdur. Əsgər Talışxanova biz də təşəkkür edirik. Deyir ki, salamlar olsun sizin 13 kanalına. Bütün kollektivimizə ateşli salamlar. Qeyrətli, dürüst, obyektiv, vicdanlı kanalınız. Eşq olsun sizlərə. Biz də təşəkkür edirik və bayaqları bizim izləyicimiz Vidadi Salbuzov soruşdu ki, ölkədə Əhməd bəy salamladı. Ölkə başda nə qədər reklamla idarə olunur, qanunlar işləmir, korrupsiya öz başlanılıb baş alıb gedir. Bunun axırı necə olacaq? Təbii ki, bu sualı Əhməd bəydən soruşdum, amma Əhməd bəy təxminən bir 17-18 gün öncə elə bizim kanalın 3 müxbirinə belə bir açıqlama vermişdi ki, açıqlamada parlamentdə oturan cinayətkarlar var ki, dediniz, yaltaqlar var ki, onlar 7000 maaş alırlar. Xalq isə çörək dərdi çəkir. Ben bunu niyə görə dedim sizə istinadla. Günü gündən, hətta o açıqlamanı verəndən sonra çörəyin qiyməti də qalxdı. Yəni, prezident də bununla bağlı dedi ki, Rusiyada onun qiyməti qalxıb, Azərbaycanda da qalxmalıdır. Sonra həmin günlərdə bizim efirdə tanınmış iş adamı, keçmiş millətvəkili Nazim Bəydəmir dedi ki, mən ölkəyə 30 manat satış qiyməti olan un gətirəcəm, gətirmək istəyirdim. Gömrük dedi ki, bəyannamə qiymətini siz 310 dollara alsanız da mən 400 yazacağım. Yenə həmin qiymətə çıxacaq. Yəni bunun adını inhisar qoymaq olar, monopoliya qoymaq olar. Mən istəyərdim ki, 17-18 gündən sonra əhalinin günü gündən vəziyyəti ağırlaşır. Bax, hansı sosial şəbəkədə müraciət edirsən,
qazın qiymətinin qalxması ilə bağlı dad çəkir. Supermarketlərdə qiymətlər görünməz şəkildə qalxır. Amma ortada heç bir əlavə, yəni əhaliyə belə deyək, müavinətlər yoxdur. Yəni pensiyanın minimum hissəsini qaldırdılar, o da hər kəsə aid deyil. Yəni ölkədə əhalinin vəziyyəti günü-gündən artır və sizin qeyd etdiyiniz o yaltaqlar da çıxırlar efirdən, açıq-aşkar bu siyasəti təbliğ edirlər. Mən istəyərdim bir partiya sədri kimi bu tablo haqqında sizin düşüncənizi eşidək. Hörmətli Rüfət bəy, demək, əvvəlcə onu bildirim ki, faktiki olaraq indiki Azərbaycanda parlament yoxdur. Parlament millətin təmsilçilərinin yığışaraq milli problemləri, ölkənin idarə olmasına bax, qayda qanunları qəbul edən, bununla bağlı səlahiyyətli olan bir qurum. İndiki halını bilir ki, bu siyahı ilə formalaşmış bir qurumdur və qurumda özləri, iştirak edənlərin özləri də bildirir ki, biz nəyə deyirik, hakimiyyət onu tərsin edir. Və baxımdan bu parlament oturanın hər biri bilir ki, onların heç biri o parlamentə seçilmir. Azərbaycanda seçki olmur. Faktiki olaraq onlar hakimiyyətin mənimsənilməsi cinayətinin iştirakçılarıdırlar. Onların hər biri ölkədə hüquqları olmadığı şəkildə bu istənilən vaxt hakimiyyət dəyişikliyi baş verirsə, həmin parlamentdə oturmuş istənilən bir şəxsin bilə-bilə ki, bu parlament legitim deyil, hüququ deyil, sən deputat, özünü deputat adlandırmalı, o mandatı götürməli, həmin əmək haqqını almaqla cinayət elədiyin fərqindəsən. Yəni, baxımdan istənilən bu deputatı, Azərbaycandakı parlament üzvünü dövlət hakimiyyətinin mənimsənilməsində ən yüksək, yəni milli marağa zid qayda və qanunların qəbul olunmasında və digər ən ağır maddələrlə ittiham eləmək olar.